olasın bugünleri. Hanımı sevi, buyurun. Teşekkür ederim Samre. Canım doktor, söhbətlərinizə davam edin. Siz qaraciyərlə əlaqədar söhbət edirdiniz ki, nələrə diqqət eləməli, xüsusilə idman və intizamla, yəni müntəzəm olaraq idman eləmək. Bir daha söz şu gerek əvvəldə ərz eləyəydim. Yadan, o da budur ki, bu o adamlar ki buna müptələ olublar, bu müşküldə bu problem nə vardı? Mütməyin olsunlar ki eləmək olar. Həm bu vəziyyəti həm davalarla və həm də ki bu təğiri şivezində canlıqlı həyat tərzini dəyişdirməklə qabili müalicə və dərmandır. Bu hala bir müftəyə yani, müalicə olunacaq bir xəstəlikdir. Və yaxçı da və xüsusilə hala tibbi sünnətdə, xalq tibabətində yaxçı dərmanı nətayəci var. Yəni yaxçı dərmanlar görsənirdi mərzlərdə ki vardı. Və ona görə hətmən pişnahat edirəm ki müraciə eləsinlər və hala o təxəssisin əmri olar ki bu zəmində yaxşı işləyiblər və iqdam eləsinlər. Ondan yardım alsınlar bəli. Və yenə işarə edirəm ki bu iki bədənlərində bir xas ehsas eləmirlər, fikir eləməsinlər ki bu nəticə olmayacaq. Axı, çünki özünü görsətmir, bir dənə gizlin bir xəstəlikdir. Yəni, özünü onda görsətmir. Doktor, tövsiyəz nədir? Baxın, təsəvvürüm, mən burada oturmuşam, çox adlı həyatımı davam etdirirəm. Heç bir nişanə də görmürəm. Bəlkə məndə də var bu məsələ. Sizcə ən yaxşı, məsələn, yəni tövsiyəniz nə ola bilər? Yəni, bir insan istəyir ki, bilsin ki, bunun da qara ciyərinin yağlanması var ya yox, nə eləməlidir? Bəli. Əlbəttə, xob, indi bu atacaq ki, elə çox adam bir zərə müşrat qubarışı müşkül olan davam ədəsində, müşkül olan davam ədəsində, həzm sistemində problem olanda müraciə edirlər. Ya məsələn, onlar ki, ehsası məsələn, ağırlıq edirlər. Yorğunluq buyurdu. Ya ağırlıq əsən xod nahiyyə qisməti mədə tərəfində ya qarın üst tərəfində ehsası ağırlıq edirlər. Məmulən müraciə edirlər. Çünki məmulən daşdan, kisə sərflə daşından, canından çox nigərənli olurlar, müraciə edirlər və sonografda görsənir. Və məvariddə ki, elə tapılır çox moriddir. Vəli, xob, bir xas zədi yoxdur. Feilən, əzizə tibbi modernidə bir xas eşil və qalibi yoxdur ki, hətmən deyək, bu əfrad müraciə eləsinlər, sonograf olsunlar, ya anzimayı, qaraciyərin anzimlər tek olsun, analiz olunsun. Bəli, xob, məmul bəxsus balayı 40 yaşda 40 sinirdən o tərəfə yaxçıdır ki, hala, o azma aşağı ki, dövrəyi olur. Dəfədə bir qaraciyərin anzimlər də bir analiz də gəlsin və onlar da görsənər ki ya, bu yuxarıdır ya, yuxarıdır. Və bəxsus o əlamətlər ki, ərz elədim. Bu ki, yorğunluq ola, bəli, bunlar əgər olsa, hətmən yaxşıdır ki, bir bərrəsi olunsun. Köpdə ola, bir də yorğunluq və bir ağırlıq hissi olunur. Ya o adamlar ki, triglisit kolesterolları yuxarıdır. Triglisit kolesterolları yuxarıdır, hətmən bunlar cəhb bərrəsi olalar. Baxın, məsələn, kolesterol, əz nəzəri, hətta mənayı lüğəvisi, yəni lüğətinin mənası kolesterol, yəni səfrayı camid, camid səfra. Səfra bədəndə istiliğin var, və quruluğun bu nişanəsidir. Nişanəsidir. Bu mənşəy, məsələn, adamın enerjisidir. O, vaxtı ki, bu təbdil olur bir dənə camid bir zada, yəni bu əsəri azalıb və bədən gedir. Enerjisi də tükənir. Düşər, bəli. Hala bu bir miqdar PTD tərd istəmirəm var idi. Bu bəsəm şahid bir miqdar daha adam, mürəkkəb bir mövzudur. Bəli. Sərdərqom eləyə möhtərəm görənlər. Ona görə bu mozuğa vardı olmuram. Və qeydirəm və pəs vərzişə görə hətmən təvəccühlüğü olsun, o şəraitlər ki, dedim, onları nəzərdə alsınlar. Ondan sonra dəm orada yibişmaq və yatıb durmaq. Əvvəldə sua morid. Çünki çox mühümlüdür. Bəli. Su şahit yəni, bu qaraciyərin yağlanmasında su önəmlidir. Su çox mühümlüdür. Neçə dənə nüktə var da ərz edirəm. Yəni, bir bu ki, buzlu su içməyələr. Buzlu su, bəxusus o, buz, o su içində buz dərhalə su olur. Yəni, o su içində bəri, of, hətta özlərinə həram eləsinlər. Əslində, bu cür nəzərdə alasınlar ki, əslən, heç onvan içməyələr bu sudan. Yəni, belə bir sözdə, desinə, bu zəhərdir, mən artıq bunu bəli, içməməliyəm. Bəli. Bu çox mühümdür bilələrinə. Kollən sərin sudan içdinə biləsinlər, pərhiz eləsinlər sərin sudan. Bəli. Ondan sonra suun vəxt, bəzi vəxtləri var ki, bunlar da gərək nəzərdə alırlar və istifadə. Bir nəştab sudur.
naşta bir qol deyə su içməsin. Xoraya başlamazdan öncə, yeməyə başlamazdan səhər çağı. Səhərlər. Yəni gəlin altıdan öncə. Bəli. Onda su istifadə eləməsinlər, içməsinlər. Bəli. Bu bir dənə mətləbdir ki, indi çox şayi olub ki, deyirlər hamı gərək gündə hətta 8 livan su içə. Su içə. Bu əz nəzərə tibbi sünnəti, xalq tibabəti. Elə düz sözlər, yəni hamıya düz deyir. Bizim nəzərimizdə bəzi mizaclar bu cürdürlər. Bəzi mizaclar hətta deyərək, naşta su suda için. Naşta su, bunlar ki, məsələn, mədələr çox quruluq və çox istidir, onlara deyərək. Vəli bu məvaridə əslən tosiyə olmur. Onlar ki, gələt yerlər yağlanıb. Əslən tosiyə olunmur. Bir daha nöqtəyə əsaslı da qəbul edəz bu mətləbcini ərz edeyim. O da budur ki, o adam ki, gələciyəri yağlanıb, hətmən ondan qabaq mədəsi işqallıdır. Yəni, olmaz ki, bir adamın gələciyəri yağlana, vəli mədəsində bir müşkülük olmaya. Ya nəfx olmaya, yenilənmək olmaya, ya məsələn, ağrısı, suzeşi, vərəmi, iltihabi, yarası, bunların hətmən biri vardır. Yəni, hətmən bir teydə dəz bunlar müşkül vardır ki, gələciyər yağlanıbdır. Bu da yəni, həzm düz olmur, sonra belə bir... Bəli, biz ona həzm əvvəl deyəruq. Mədənin həzmini həzm əvvəl deyəruq. Və kəbədin həzminə, gələciyərin həzminə həzmi dovum deyəruq. Hətmən həzm əvvəlin işqalı vardır ki, yəni, birinci bu həzmin dovumda işqalı icad olubdur. Qeydəq o su məsələsinə. Pəs suun dedik işmağı, bu ki deyirlər hamı gərkündə 8 livan su içə və bunlar əslən doğru bir şey deyil. Dair və mucib olar bir xüsus bu gərəciyər yağlanan əfradda gərək hətmən bunu nəzərdə alar. Su hər vaxt ki susuzdular, onlar o vaxt məsrəf eləsinlər və hər yəni, suya ehtiyac duyduqda o zaman içsin. Hala o da yenə ayrı vəxtlər zəliyəcək ki, bəzən bu suya ateş olmaq biz kazib deyər. Kazib ateş olmaqdır. Onlar da qalsın. Yalancı susuzluqdur demək. O vaxtında gərək ərz edək. Çünki onda təvzihi var. Şayet burada desək mətləb qarışa və yaxşı istifadə olunmuyor. Bir dənə nöqtədə çox mühüm nöqtə vərziş vaxtında su içmə vaxtı. Aha. Ki çox əsasıdır. Bir dənə nöqtə dər ki, nara gələcəyən yağlama ki, rəbti də vardı onu ərz edəyəm. İndi bəzi əfrad, çox əfrad görürsünüz, əvvələn köhlükdən müşkülü köhlüklü alır. Bəli. Və biz əfrad da görürük ki, hətta köhk də deyərlər, vəli qarınları vardı. Olur, bəzən qeyri-adlı şəkildə bəli. Də doktor. Bunların mühüm illətlərindən biri su qələt vəxtlərdə istifadə eləməkdir. Özür istəyirəm, doktor, buyurdunuz ki, idman eləyəndə su içməmək lazım. İçməyələr. Hamı üçün öcürdü bəli, ya. Bəli, bu hamı üçündür. Bu hamı üçündür. Halbuki bizə deyirlər, hətta diqqət etsəz idmançılar, onlar ki, yürüyüşə çıxırlar, yaxud qaçmaq üçün çıxırlar, özlərinin kənarında həmişə su da aparırlar. Bəs bu yanlış bir şeydir. Bəli, və bəli, bilə fasilə. Vərziş qutulandan sonra, idman qutulandan sonra da yenə su içməsinlər, yəni bir dən fasilə versinlər. İndi deyəcəklər, xob, biz çox susuzduruq. Nə eləməliyik? Əvvələn, bu ki, çox susuzdurlar. Yəni, vərzişlərinin bir miqdar işqalı vardır. Gəlsində, o zətdən... Yəni, əgər idman eləyəndə suya çox ehtiyacları çox alır, susuzdurlar, onda demək bu yanlış idman eləyəndə. Bir gəl o islah eləyərək. Bir də bu ki, vərziş eləyəndə və bila fasilə bəli, bu çoxlar adam soyuq və sərin haviyə niyazı var, ta sərin sua. Eləyə bilərlər bu fasilədə, bir zərə çıxsınlar, hala nə ucu yerən ki, sərin vura və müşkülə izad ola bilərlər. Soyuq küləyin qabanı olmasın. Olmaz, evvəli bir zərə çıxalar. Elə yerən ki, yaxcı hava tənəffüsləri yaxcı ola. Mütməyindən bir atca səbir eləsələr, mütəvəccüh olacaqlar, görəcəklər ki, ətəşlər çox həddidə bərtərəf oldu və ətəş olmayacaqlar. Fasilə versinlər bəli. Ondan sonra su içməklərini. Bir müqətə xeyr gördülər, ətəş çox-çoxdur və eləyən bilirlər təhəmmül eləyəsində, hətmən sərin sudan istifadə eləməsinlər. Yəni, məmuli şiir suyu ki var, ondan istifadə eləsinlər. Çünki bədən də istiləşir. Bəli, onun... onda şiir suyundan istifadə eləsinlər. Şiir suyun krandan açıq çox azdır. Bəzən də vaqən qabir təhəmmül dəyirir. Adam vərziş çox olub. Ya, indi hər dəlili eləyən bir təhəmmül. Onda az-az və qurtum-qurtum məsrəf eləsinlər. Qurtum-qurtum və şiir suyundan istifadə eləsinlər. Bunlar yəni, çox əsası və mühüm məsələdir. Yəni buyurursunuz ki, daha çox o mühitin temperaturunda olan, hərarətində olan sudan istifadə edir. Çox, yəni sərin su olmamalı, addi su olmalı. Çox gözəl.